Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sahibkarlara göstərdiyi diqqət və qayğısı bölgələrdə əhalinin rifahını daha da yaxşılaşdırmasına təkan verir. Ölkə rəhbərinin dəstəyi ilə hər il inkişafa doğru adımlayan şirkətlərdən biri də Zəlan bölgəsinin Cəlilabad rayonunda sahibkarlıq fəaliyyəti ilə məşğul olan ZMC MMC şirkətini göstərmək olar. ZMC MMC şirkəti bu dəfə də yeni kampaniyalar ilə Cəlilabad rayon Göydəbə şəhər mərkəzində yeni açılan Yahan Market adı altında əhalinin istifadəsinə verilib. Göydəbə şəhərində 24 saat fəaliyyət göstərən Yahan Market əhaliyə yüksək səviyyədə xidmət göstərərək bol çeşitli ərzaq məhsullarını ucuz qiymətə satışa buraxıb. Allah adınızı can salamat eləsin, belə market açıb. Mən arzu edirəm, çox yerdə belə market açılsın ki, cəmaat alsın, dolansın. Yaxın marketi biz fəaliyyətə bıraxdıq. Yəni 24 saat bu xalqın xidmətində olacaq. Yəni xalqın xidmətində olmağı ilə bərabər bizim marketdən burada alışveriş edənlərə bonuslar verilir. Həmin bonusların üzərində toplanmış bonusları ütüdür, çaynıqdır, fendi, çobalardır, dostorandır, mətbəx əşyaları ya da əldə edə bilərlər. Yəni hər bonusun öz dəyərinə görə bonuslar var. Plus üstəlik bizim marketdən alış-veriş etdikdən sonra hər bir çek atılmamaq şərtlə verilir. Təzədən uduşda ikinci oyunlar keçirilir. Maşın uduşlarımız var və onun içərisində yenə paltar yuyan maşınlar, bütün əşyalar yenə də orada bir neçə çeşiddə uduşlarımız var. Onlardan da istifadə etmək şansları var. Yaxın marketdə qiymətlərin aşağı olması və bonus kartlarının müştərilərə təklif edilməsi, eyni zamanda duş kampaniyalarının keçirilməsi müştərilərin aldığı qabiliyyətini daha da artırıb. Göytəpə şəhərində yeni istifadəyə verilən Yaxın Marketin açılışı münasibəti ilə qurban kəsilib, yüzlərlə astəmatlı ailələrə payın alınıb. Qeyd edək ki, ZMC MMC şirkətinin Hacıxanım Sudabə Rəhimovanın rəhbərliyi altında Respublikanın bir çox bölgəsində əhali yüksək səviyyədə xidmət göstərir. Respublikamızın digər regionlarında olduğu kimi bizim Cəlilabad rayonunda, Göytəbə şəhərimizdə də 2014-cü ildən bu yana xeyli sayda sosial obyektlər tikilib əhalinin xidmətinə verilmişdir. Hacı Zaur müəllimi ürəkdən təbrik edirəm ki, bizim şəhərimizdə belə bir ticarət obyekti ərsəyə çətirib. Bunun sevindirici amillərindən də biri odur ki, onlarla işçi qüvvəsi cəlb edib, onlarla şəxsiyyəti işlə təmin edir. Əlbəttə ki, buna danılmazdır ki, bu rayon rəhbərliyimiz Cənab Əziz müəllimi diqqət qayğısı və dəstəyi nəticəsində bunlar hamısı ərsəyə gəlmişdir. Kamran Kamranoğlu, İlham Seyfiyev, Region TV Xəbər, Cəlilabad.